tərkibi 500 qram mal qoyun əti qiyməsi, bir ədəd soğan, orta ölçüdə kələm, yarım stəkan yumruğu, 200 qram kərə yağı, bir dəstə keşniş, bir dəstə şeəd, bir dəstə reyhan, bir çəqey sarı kök, 2 hal qey tomat pastası. 3 stəkan sulsuz hazırlanması. Dolmanın ətini hazırlamaq üçün ətlə soğan ət maşinəsindən keçirilir üzerinə yuyulmuş, doğranılmış köyərtlər, duz, sarı kök, ərimiş yağ də əlavə olunub qarışdırılır. Qələmin ölçüsünə görə qazan götürülür və içinin yarısına kimi su tökülüb qaynadılır. Kəlanın yarpaqlarının rahat çıxması üçün baş hissəsi kəsilib çıxarılır və qaynar suya salınır. Yarpaqlar yumşalanda qazandan götürülür. Yarpağın yuxarı hissəsindəki qalın bəlk hissə kəsilib atılır. Yarpağın içinə hazırladığımız ətdən qoyub düzbucaqlı formasında bükürük. Dolma bükülən zaman içinə təmizlənmiş şabalı da qoymaq olar. Bitmiş dolmaları qazana yığıb üstünə boşqab qoyuruq ki, dolmalar dağılmasın. Qazana 3 stəkan qaynar su töküb yeməyi qaza qoyuruq. Əvvəl yeməyi yuxarı istilikdə qorub ki, qaynasın. Qaynamağa başladıqda aşağı istiliyə qoyuruq. 30 dəqiqə bişdikdən sonra boş qabı qaldırıb üzərinə tomat pastası. Tomat pastasını ayrı qabda su ilə qarışdıraraq ki, çox qatı olmasın, tökürük. 15 dəqiqə sonra yeməyi qazdan götürürük.